Şindir bəyin qayıdışı hərəkatda demək olar ki, heç nəyi dəyişməyib. Hərəkatda İskəndər Əmirov olmadığı dönəmdə də işlər əyimşə seyrədə görülürdü, gedirdi. Azərbaycana daha bir qüvvə miting qərarı verib. Belə ki, Azərbaycan Xalq Hərəkatı 26 oktyabr 2019-cu il tarixində mitingin keçirilməsi üçün Baş Şəhərizi hakimiyyətinə müraciət ünvanlayıb. Bu barədə hərəkatın təsisçilərindən biri olan Ağasif Şakiroğlu kanalına bildirib. Eyni zamanda Ağasif Şakiroğlu İskəndər Həmidovun yenidən hərəkatda aktiv siyasətə başlaması ilə bağlı suallarımızı cavablandırıb. İskəndər bəyin qayıdışı hərəkatda demək olar ki, heç nəyi dəyişməyib. Hərəkatda İskəndər Əmirov olmadığı dönəmdə də işlər əyimşə seyrədə görülürdü, gedirdi. Azərbaycan Xalq Hərəkatı təşkilatlanırdı, rayon şöbələri konfranslarını keçirirdi və s. Yəni, nə lazım idisə təşkilatı, quruculuq baxımından nə lazım idisə bunlar görülürdü. İskəndər bəyin gəlməsi bir işdə müsbət təsir vermiş oldu ki, xoş niyyətli olmayan adamların yaydıqları əsassız uydurma yalanlar yalanlara son qoyuldu. İskəndər Həmidovun yenidən müalicədən sonra aktiv siyasətə qoşulması, media nümayəndələri üçün mətbuat konfransı keçirtməsi, ondan sonra Yeni Mutuvat qəzetinin televiziyasına çıxması, Mutuvat TV-yə çıxması, onun barəsində gəzən xoşa gəlməz iddialara bir nöqtə qoydu. Və indi bu dəqiqə təbii ki, İskəndər Əmirovun nüfuzu cəmiyyətdə kifayət qədərdi. Onu sevənlər çoxluq təşkil edir. İskəndər Əmirovun nüfuzu və belə deyərdim də aktiv siyasətə qoşulması Azərbaycan Xalq Hərəkatının üzvlərində bir qədər qırağa çəkilmiş İskəndər Əmirov tərəfdarlarının yenidən prosesə qoşulması ilə nəticələndi. Ümid edirəm ki, belə deyərdim, bunu sizlər də görürsünüz, media nümayəndələr də görür. Biz niçminik, Azərbaycan Xalq Hərəkatı hazırda həm qurultaya hazırlaşır, inşallah noyabr ayında qurultayımızı keçirəcəyik. Eyni zamanda Azərbaycanda sərbəst toplaşmaq azadlığının məhdudlaşdırılmasına etiraz etmək məqsədi ilə miting keçirmək niyyətindədir. Sonuncu idarəyyətimizin toplantısında Baş Şəhərizi hakimiyyətinə mitinglə bağlı müraciət edildi. Mitingin belə demək mümkünsə tələbləri Qarabağ azadlıq, azad seçki, iş və çörək, seçki məcəlləsinin dəyişdirilməsi və s. Bu kimi şüarlar göstərilib və belə demək mümkünsə 5 ünvan Baş Şəhərizi hakimiyyətindən istənilib. 5 ünvandan biri bu Həzəslanov metrosunun önündən yürüş edərək, keçərək Ukrayna dairəsi adlanan ərazidir, meydanda miting keçirilməsidir. 2-ci ünvan məhsul stadionudur ənənəvi olaraq. 3-cü ünvan 20-ci sahədir. 4-cü ünvan Qarabağ, keçmiş Qarabağ mehmanxanasının önündə toplaşaraq Təbriz küçəsi boyunca Nərmanov meydanına, metro Nərmanovun üzərində olan həmin o meydanına miting keçirilməsidir. 5-ci ünvanda Lüşbatan da Miryanın özünün verdiyi ərazidir. Buyursunlar, cəsarətləri çatır, versinlər. Mitingin zamanı nə vaxtda təyin olunub? 26 oktyabr 2019-cu il tarixə müəyyən edilib. 19 oktyabra biz əvvəl nəzərdə tuturduq. Sonra 19 oktyabra digər müxalif bloklardan biri miting elan etdi. Ona görə biz də 26 oktyabra müraciət etmək məcburiyyətində qaldıq. Saat 15:00-dan 17:00-a qədər 2 saat yürüş mitingini nəzərdə tutmuşuq. Biz istəyirik ki, yürüş mitingi olsun. Hansısa bir qapalı bir məkanda olmasın. Amma hakimiyyətdə elə cəsarət biz gözləmirik. Düşünürük ki, hakimiyyət yenə qapalı məkanlardan birini verəcəkdir. Amma yenə də biz qapalı məkana da gedəcəyik və öz gücümüzü belə deyərdim, həm dünya ictimaiyyətinə, həm Azərbaycan xalqının malını, pulunu uğrayan özünə milyardlar qurmuş hakimiyyətə, həm də
belə deyərdim, AXE-nin dırnaqarası dostlarına necə lazımdır göstərəcəyim? Əgər Azərbaycan Xalq Hərəkatı ilə Bakı Şəhər İcra Hakimiyyəti arasında razılaşma əldə olunmazsa necə olacaq? Alternativ üsullardan istifadə ediləcək. Hansılar? Hesab edirəm ki, bu barədə idarə heyətində müzakirə aparılacaq, zəruri, doğru bilinən qərar veriləcəkdir. Amma tamam, hakimiyyət, Bakı Şəhər İcra Hakimiyyəti necə ola bilər ki, bir siyasi qüvvəyə, belə demək mümkünsə, 20-ci saniyə löşbatanı versin, Azərbaycan Xalq Hərəkatına bunu verməz. Bu necə ola bilər? Yəni, bunun məntiqi izahı yoxdur. Və yaxud da 20-ci sahədə dəfələrlə mitinqlər keçirildi. İndi məhsul stadionu deyirlər, qapadılıbdır. Tamam, biz bunu başa düşdük. Buyurun, verin 20-ci sahəni. Verin Tofiq Bəhrəmov adına stadionu. Doldurmaq bizim problemdir. Əgər xalq bizi istəmirsə, təbii ki, biz iş olacağıq. Onlar hakimiyyət nədən qorxur? Böyük meydanları bizə verməkdən versin və belə deyərdim də, öz dediyi argumenti, əgər bizim sosial bazamız onların dediyi kimi yoxdursa, versin icazəni və gəlsin, əllərində böyük imkanlar var, televiziyalar var, gəlsin, çəksin, bütün Azərbaycana və bütün dünyaya göstərsin ki, müxalifətin sosial bazası yoxdur.